Hindistan-Pakistanla vəziyyəti daha da gərginləşdirəcək yeni bir qərar verib. Bakı Xəbər xarici mediaya istinadən xəbər verir ki, yeni Dehli, Cammu, Kəşmirin xüsusi statusunu ləğv edib. Hindistan hökuməti Cammu Kəşmirə digər əyalətlərdən daha çox muxtariyyət tanıyan Konstitusiyanın 370-ci maddəsində dəyişiklik edilməsi üçün parlamentə təşrif göndərib və təşrif qəbul olunub. Bu barədə Daxili İşlər Naziri Amir Şah açıqlama verib. Təşrif müxalif deputatların etirazı ilə qarşılanıb. Parlamentdəki etirazların şiddətlənməsindən sonra Amir Şah bildirib ki, bu ilk dəfə deyil. 1952 və 1962-ci illərdə də bənzər hadisələr baş verdi və parlament 370-ci maddəni dəyişdirdi. Ona görə də etiraz etmək əvəzinə xahiş edirəm ki, danışmağa icazə verin və bütün şübhələriniz və yanlış bilgiləriniz həll ediləcək və bütün suallarınıza da mən cavab verməyə hazıram. Bu arada Cammu Kəşmirə günlərdir ki, hərbiləşmiş qüvvələrin yığılmasından sonra gecə bölgədəki siyasətçilər ev dustağı edilib. Bölgədə həmçinin toplantılar qadağan edilib, məktəblər bağlanıb, mobil şəbəkələrə və internetə məhdudiyyət qoyulub. Kəşmirdə komendant saatı elan edən Hindistan bölgədəki turistləri və hindu zəvvarlara bölgəni tərk etməyə, xalqı isə ərzaq tədarükü görmək çağırış edib. Kəşmirin iki keçmiş baş naziri Ömər Abdullah və Mehbuba Müfti isə həbs edib. Hindistan son həftələrdə bölgəyə 35 min əsgər göndərib. Pakistan isə Kəşmir bölgəsində Hindistan tərəfindən hər hansı bir müdaxilənin müharibə səbəbi kimi qəbul ediləcəyini bəyan edib.